Elimizin toy kimi bir adəti var. Sosial şəbəkədə yayılan bu video görüntü hər kəs tərəfindən maraqla qarşılanıb və hər kəs bu görüntüləri izlədikdən sonra əminlik ki, uşaqlıq illərinə qayıdacaq. Bəs siz necə uşaq vaxtı gəlin maşınının önünü belə bir kəsib pul almışsınızmı və yadınızda qalan uşaqlıq illərindən hansısa bir xatirənizi bizimlə paylaşmağı unutmayın. Videonu sizlərə təqdim edirik.